Qəmər surəsini açın, baxın. Allah subhanahu teala təkrar-təkrar, eyni surədə təkrar-təkrar deyir ki, ləqəd yəssərnəl Qur'anə li zikri, fəhəl min müddəkir. Diqqət edin, biz Qur'anı oxuyub anlamaq üçün asanlaşdırdıq. Onu oxuyan varmı? Diqqət edin, Allah subhanahu teala bu ayələri nazil edir sahabələrin dövründə. O dövrdə ki, hamı Qur'an oxuyurdu. Lakin bu ayələr gələcək nəsilə aiddir. O nəsil ki, gələcək, Qur'andan uzaq düşəcək, Qur'anı oxumayacaq, Qur'an sanki bir şəkil, rəsim kimi rəflərdə qalacaq, üstünü toz basacaq. O nəsilə aiddir. Sahabələr hamısı Qur'an oxuyurdu. Ona görə də Allah subhanahu teala onların işinə bərəkət verirdi. Həm ticarətinə, həm cihadda, həm hər bir işdə. İndikilər də həmçinin. Əgər Qur'anı gecə gündüz oxusalar, məsələn, müəllimdir, məktəbə gəlir. 10 dəqiqə, 15 dəqiqə müəllimlər otağında vaxtı var. Açsın bir səhifə, iki səhifə Qur'an oxusun. Rəisdir, səhər işinə gəlir kabinetində. 10 dəqiqə, 15 dəqiqə açıb Qur'andan oxusa, onun işində xeyir, bərəkət olar. İdmançı, tələbə, hər kəs Qur'anla yaşasa, bu kitabı qəlbinin baharı etsə, gözünün nuru etsə, Allah subhanahu teala onun işlərini avand edəcək.